Viyana şəhərində 20 yanvar faciəsinə həsr olunmuş tədbir keçirilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi məlumat yayıb. Xarici İşlər Naziri Ceyhun Bayramovun qatıldığı tədbirdə Avstriyanın dövlət və hökumət rəsmiləri, Viyana'da akreditasiya olunmuş diplomatik nümayəndəliklərin və beynəlxalq təşkilatların təmsilçiləri, Avstriyanın işgüzar dairələrinin nümayəndələri və bu ölkədə yaşayan soydaşlarımız iştirak ediblər. Tədbirdə çıxış edən Xarici İşlər Naziri Ceyhun Bayramov 1990-cı ilin 20 yanvar hadisələri ilə bağlı tədbir iştirakçılarına məlumat verərək, baş verən faciənin xalqımızın iradəsini qıra bilmədiyini, onun müstəqillik arzusunu daha da alovlandırdığını və 1991-ci ildə Azərbaycanın öz müstəqilliyini bərpa etməyə nail olduğunu bildirib. Nazir, xalqımızın ümummilli lideri Heydər Əliyevin 20 yanvar faciəsindən dərhal sonra, yanvarın 21-də ölkəmizin Moskva şəhərindəki daimi nümayəndəliyinə gedərək, xalqımızla həmrəliyini nümayiş etdirdiyini və baş verən hadisələri kəskin şəkildə qınadığını diqqətə çatdırıb. Daha sonra tədbir iştirakçıları 20 yanvar hadisələrinə həsr olunmuş sənətli film izləyiblər. Tədbirin keçirildiyi Urania kinosalonunun foyesində 20 yanvar hadisələrinə həsr olunmuş foto sərgi nümayiş etdirilir.